Salam müəllimlər, hər vaxtınız xeyir. Bugün fen kuruklunun aid əsas terminlərin təsvirini öyrənmiş olacağıq. Müəllimlər, bu dərslər bəzən müəllimlərə qaranlıq qalır, bəzən çətin gəlir, amma biz bunun da öhdəsindən gələcəyik inşallah. Demək, başlayaq. Fen kurukluma terminlərin təsviri nə deməkdir? Müəllimlər, hər bir sahədə terminlər olduğu kimi kurikulumda özünə aid olan terminlər var. Və təbii ki, yəni terminlərdə olanda biraz çətinlik olur, amma deyəcəksiniz ki, ilk başdan çətin dediniz, amma yox. Yəni hər kəs olsa bu dərs üzərində biraz başa düşmürlər, ya anlaşılmazlıq olur, amma yəni biz bunu rahatlıqla öyrənəcəyik. İndi isə gəlin başlayaq müəllimlər. Burada nə deyilir? Ümumi təlim nəticələri. İlk öncə terminimiz ümumi təlim nəticələridir. Nədir ümumi təlim nəticələri? Müəllimlər, hər bir dərsin sonu ola bilər. Hər bir ilin sonu olur. Hər bir illərin sonu ola bilər. Hər bir sinifin sonu olur və biz ona nə deyirik? Təlimin nəticə, yəni hər bir dərsin, hər bir ilin sonunda nəticə əldə etmiş oluruq. Təlim nəticələri, yəni təlimin sonunu əldə etmiş oluruq. Və bunu da hamısını ümumiləşdirsək, adı ümumi təlim nəticələri gedir. Nə deməkdir ümumi təlim nəticəsi? Deyir ki, mənimsənilməsi nəzərdə tutulan, baxın, və əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətinin konkret bir səviyyəsidir. Yəni, əvvəlcədən təlim nəticəsi odur ki, müəllim istəyir gündəlik olsun, istəyir illik olsun. Müəllim əvvəlcədən təlim nəticələrini necə deyək, əvvəlcədən müəyyənləşdirməlidir. Yəni, məsəl üçün, bugün mən dərsə girirəmsə, mən bilməliyəm ki, bu dərsimin sonu nə ilə nəticələnəcək? Yəni, bu dərsin sonunda şagird hansı bilik bacarıq əldə etmiş olacaq? Yəni, mən onu əvvəlcədən müəyyənləşdirirəm. Və mənası da o deməkdir ki, nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətinin konkret bir səviyyəsidir. Və bu ümumi təlim nəticəsi deyirik. Bəs bunun tərkibinə nələr daxildir ki, bunun adı ümumi təlim nəticəsi gedir. Demək, ümumi təlim nəticəsinin daxilinə aiddir. Birinci, baxın, burada var. Fən üzrə təhsil səviyyələri üçün təlim nəticələri. Daha sonra ikinci, məzmun xətti üzrə xətti üzrə təlim nəticələri və üçüncü, sinifin sonu. Sinifin sonu üçün təlim nəticələri. Demək, 3 hissədən ibarət oldu. Fən üzrə təhsil səviyyələri üçün təlim nəticələri, məzmun xətti üzrə təlim nəticəsi, bir də sinifin sonu üçün təlim nəticələri, yəni hər hansı bir fən üzrə. Birinci, müəllimlər, ən böyük, elə biz böyükdən kiçiyə doğru yazmışıq. Birinci, ən böyük təhsil səviyyələri, ikinci, məzmun xətti, üçüncü, sinifin sonu üçün təlim nəticələridir. Yəni, nəyə görə deyirik səviyyələr üzrə təlim nəticəsi? Biz ikinci dərsdə də keçmişlikdə ümumi təhsilin səviyyələri haqqında məlumatımız var. İbtidai təhsil səviyyəsi, ümumi orta təhsil səviyyəsi və tam orta təhsil səviyyəsi. İbtidai təhsil görürsünüz 4 il əhatə edir. Yəni bu 4 il ərzində şagirdin əldə etdiyi bilik bacarıq harda öz əksini tapacaq? Deyirik ki, təhsil səviyyələri üzrə təlim nəticələrində. Yəni səviyyələrin adını çəkiriksə, demək səviyyələrə aiddir. Və yaxud 5-dən 9-cu sinifə qədər şagirdin əldə etdiyi bilik bacarıq. Biz də bilirik ki, 5-dən 9-a qədər olan ümumi orta təhsil səviyyəsidir. Yəni bu səviyyə üzrə şagirdin əldə etdiyi bilik bacarıq yenə də fən üzrə təhsil səviyyələri üçün təlim nəticələrində öz əksini tapacaq. Yenə dediyim kimi və yaxud tam orta təhsil səviyyəsində şagirdin əldə etdiyi bilik bacarıq yenə deyirik səviyyələr üzrə təlim nəticəsində öz əksini tapır. Yəni səviyyələr səviyyələrə aiddir. İkinci gəlir məzmun xətti üzrə. Bilirsiniz ki, hər bir fənin özünə aid məzmun xətti var. Və məzmun xətti üzrə şagirdin əldə etdiyi bilik bacarıq, deyirik məzmun xətti üzrə təlim nəticələrində əks olunur. Məsəl üçün, Azərbaycan dilində dinləyib anlama, danışma, oxu, yazı məzmun xəttləri var. Yəni, oxu məzmun xətti üzrə şagirdin əldə etdiyi bilik bacarıq, deyirik məzmun xətti üzrə təlim nəticəsində əks olunur. Yazı məzmun xətti üzrə şagirdin əldə etdiyi bilik bacarıq, deyirik məzmun xətti üzrə təlim nəticələrində əks olunur. Yəni, məzmun xəttinin adını çəkiriksə, demək məzmun xəttinə aid etmiş olacağıq. Üçüncü isə gəlir sinifin sonu üçün təlim nəticələri ki, bu hər hansı bir fən üzrə sinifin sonunda şagirdin əldə etdiyi bilik bacarıq harda öz əksini tapır, deyirik sinifin sonu üçün təlim nəticələri. Yəni, sinif varsa, hər hansı bir sinifin adını çəkiriksə, məsələn, 5-ci sinif, 6, 7, 8 fərqi yoxdur, bir sinifin sonunda, yəni
riyaziyyat fənni üzrə və yaxud biologiya, kimya fərqi yoxdur. Kimya fənni üzrə şagirdin əldə etdiyi bilik, bacarıq harda öz əksini tapacaq? Deyirik ki, fənn üzrə sinifin sonu üçün təlim nəticələrində. Təbii ki, yəni bir il nəzərdə tutur bu. Hər sinif də bir il əhatə edir də, yəni 7-ci sinif bir il müddətinə bitir və 7-ci sinifdə riyaziyyat fənni üzrə Azərbaycan dili, ingilis dili, yəni ilin sonunda şagirdin əldə etdiyi bilik, bacarıq deyirik, harda öz əksini tapır? Deyirik ki, sinifin sonu üçün təlim nəticələrində. Yəni bu bir il əhatə edir. Və yaxud belə də düşə bilər testlərdə. Bir il əhatə elədiyinə görə, məsəl üçün bir akademik dərs saatının sonunda şagirdin əldə etdiyi bilik, bacarıq harda öz əksini tapacaq? Deyirik sinifin sonu üçün təlim nəticələrində. Və yaxud da ki, bir tədris ilinin sonunda, il sözü varsa sinifin sonu üçün təlim nəticələri. Və bunlardan da əlavə müəllimlər, gündəlik müəllimlərin reallaşdırdığı təlim nəticələri də var. Bu isə dərsin məqsədidir. Deyirik ki, məsələn, gündəlik bir saat sözü ola bilər, dərs sözü ola bilər. Bu artıq gündəlik təlim nəticəsinə aiddir. İndi o üçünü qoyun kənara, ümumi təlim nəticəsinin tərkib hissəsidir. İndi gündəlik də müəllimlərin reallaşdırdığı təlim nəticələri var, gündəlik. Məsəl üçün, bir dərsin sonunda, 45 dəqiqənin sonunda, akademik dərs saatının sonunda, yəni bir günü, bir saat nəzərdə tutur. Misal üçün, riyaziyyat dərsində bir 45 dəqiqənin sonunda şagirdin əldə etdiyi bilik, bacarıq harda öz əksini tapır? Deyirik, dərsin məqsədində və ya gündəlik təlim nəticələrində. Bura qədər məncə yaxşıdır, hər şey aydın oldu. Bundan əlavə müəllimlər dərsə səsli izahlar da göndərmişəm ki, oradan nə varsa qeyd götürəsiniz. İkinci gəlir məzmun xətti. Məzmun xətti nə deməkdir? Müəllimlər, məzmun xəttini elə başa düşün ki, hər bir fənnin məzmununu şagirdə çatdırmaq üçün bir yoldur. Hər bir fənnin məzmununu şagirdə çatdırmaq üçün bir yoldur. Məzmun xətti. Məzmun xətti hər bir fənn üzrə bilirsiniz ki, məzmun xəttləri var. Hər kəs də öz ixtisasının məzmun xəttini bildirsə kifayətdir. Və məzmun xətti müəllimlər, düşünün ki, bir kitabda 4 hissəyə bölünüb. 3 hissəyə bölünüb, 5 hissəyə bölünüb. Və bu 1-ci sinifdən 11-ci sinifə qədər o hissələrin adı dəyişmir. Məsəl üçün, oxudursa, yazıdırsa, necə 1-ci sinifdə oxu məzmun xətti varsa, bu 11-ci sinifə qədər də adı oxu olaraq gedir. Yazı olaraq gedir, dinləyib anlama olaraq da gedir. Yəni, dəyişmir. Ona görə də deyirik ki, məzmun xətti bir fənnin daxilində dəyişmir. Müxtəlif fənlərdə dəyişkəndir. Yəni, hər fənnin özünə aid məzmun xətti var. Bu ayrı məsələ. Amma məzmun xətti bir fənn daxilində dəyişmir. Adı necədirsə, 1-ci sinifdən 11-ci sinifə qədər də elə də gedir. Və tərifi nədir? Fənn üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunan məzmunun zəruri sözün yadda saxlayın, zəruri hissəsidir, əsas hissəsidir, ana xətti, leytmotivdir və ona görə də deyir, dəyişməzdir. Və hər bir fənnin şagirddə formalaşdıra biləcəyi bacarıq üzrə müəyyənləşir. Yəni, hər bir fənnin özündə formalaşdırdığı bir bacarıqdır məzmun xətti. Məsəl üçün, oxu bacarığı var, yazı bacarığı var, dinləyib anlama bacarığı var. Ona görə də şagirddə deyir, formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşir. Dediyim kimi, məzmun xətti dəyişmir. Görürsünüz, bu oldu ikinci termin. İkinci termində birinci terminin adı çəkilir. Baxın, fənn üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunan məzmunun zəruri hissəsidir. Və müəllimlər, indi bu kitabda ümumiyyətlə yığışdırılır məzmun standartları. Məzmun standartları 6 standartla əsas standartlardır. Bunlar ikisi məzmun standartları gedir. Adları. Məzmun standartı təhsil alanın bilik, bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Eyni ilə də 6 standartın tərifi kimi şagirdlərin bilik, bacarıq səviyyəsinə qoyulan bir dövlət tələbidir. Məzmun standartı da 6 standartdır. Dövlət tələbi də 6 standart müəllimlər. Bundan əvvəl əsas standartın adını çəkək. Kitabda olmasa da, amma yəni bilməyimiz şərtdir. Əsas standart, birinci sıra ilə belə gedir də. Məzmun xətti, ikinci əsas standart, Üçüncü isə alt standartdır. Birinci məzmun xətti, ikinci əsas standart, üçüncü
alt standartdır. Müəllimlər, məzmun xəttinin mənasını daha da açır əsas standart. Yəni orada tələb olunan bacarıqları fəaliyyətə çevirir əsas standart. Yəni onun mənasını daha da açıqlayır və əsas standart ümumi şəkildə ifadə olunur. Məzmun xəttində tələb olunan o bacarıqların belə deyək də istiqamət bildirir. Bizə istiqamət verir və ümumi şəkildə ifadə olunur. Amma əsasən dəyişməzdir əsas standartda. Əsas standart o zaman dəyişir ki, bax, əsasən dəyişməzdir. Məzmun xətti deyir ki, heç vaxt dəyişməz. Amma əsas standart əsasən dəyişməzdir. Amma istisna hallar var ki, şagirddə artıq reallaşdıra biləcəyimiz o, necə deyək ki, öyrətdiyimiz bacarıqlar artıq formalaşır. Daha da mürəkkəb bacarıq formalaşdırmaq istəyərkən bu zaman əsas standartda dəyişilə bilər və bu da hər il olmur. Məsələn, ibtidaidən 5-ci sinifə keçəndə bacarıqlar mürəkkəbləşdiyi üçün bax, əsas standart deyirik dəyişə bilər. Və üçüncü bizə ən lazımlı olan standart, bizə ən çox məlumat verən standart, əsas standartdakı fikri daha da açıqlayan, daha spesifik, dəqiq alt standart. Alt standart dedik, bilik bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir şagirdlərin. Alt standart sinif və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir və alt standartın yəni funksiyaları çoxdur. Alt standart təlim nəticələrinin reallaşmasında əsas rol oynayır. İndi müəllimlər alt standartın özünü təlim nəticəsi kimi də götürmək olar, sadə yazıldığına görə, sadə verildiyinə görə. Yəni onun özünü təlim nəticəsi kimi də götürmək olar. Amma müəllimlər alt standartda dəyişiklik edə bilməz. Çünki alt standart özü bir dövlət tələbidir. Onda müəllim dəyişiklik edə bilməz. Yəni müəllimin burada necə deyim, görəcəyi iş o alt standartı reallaşdırmaqdan ibarətdir. Təlim nəticəsini ona uyğun müəyyənləşdirməkdən ibarətdir. Və yaxud da ki, elə alt standartın özünü təlim nəticəsi kimi götürmək olar. Və bundan əlavə müəllimlər alt standartın dedik axı funksiyaları var. Alt standart təlimdə inteqrativliyi təmin edir. Burada yadda saxlayaq ki, təhsil sözü yoxdur, təlimdən söhbət gedir. Təlimdə inteqrasiyanı təmin edir. Yəni biz hər hansı bir inteqrasiyanı reallaşdıran zaman alt standartda tələb olunan bilik bacarığa uyğun inteqrasiya müəyyənləşdirməliyik və yaxud da təlim strategiyalarının müəyyənləşdirilməsində əsas rol oynayır. Strategiyaların. Yəni iş üsulunun, iş formasının, hansı iş üsulu, hansı iş formasını biz seçəcəksə, standartda tələb olunan bilik bacarığa uyğun bir iş forması, iş üsulu seçməliyik. Yəni ona uyğun olmalıdır. Və həmçində ki, təlimin, yəni məzmunun davamlı inkişafını təmin edir alt standart və alt standart daim dəyişir. Yenə dediyim kimi, məzmun xətti dəyişməzdir, əsas standart əsasən dəyişməzdir, amma alt standart daim dəyişir və əsas standartdakı fikri daha da açıqlayır. Daha dəqiq, spesifik bizə məlumat verir, xüsusi məlumat verir. Əsas standart ümumi məlumat verir, alt standart isə bizə xüsusi məlumat verir. Yenə dediyim kimi, bax, qiymətləndirmənin aparılmasını təmin edir və inteqrasiyanın, təlim strategiyalarının müəyyənləşməsində alt standart əsas rol oynayır. Bu qədər, yəni alt standart haqqında, standartlar haqqında da məlumat bu qədər. İndi sizə ən əsas mövzu olan inteqrasiya haqqında məlumat verim. Müəllimlər, inteqrasiya asan mövzu deyil. Yəni, yenə deyirəm, inteqrasiya asan mövzu deyil. Biz buna, yəni, necə deyim, müəyyən vaxt aralığında, yəni tez-tez demək olar ki, bu məsələyə toxunacağıq. Dərs ilinin ümumiyyətlə imtahana qədər biz bunun üzərində işləyəcəyik. Sadəcə məlumatınız olsun deyə məlumat verirəm sizə. Özünüz bilirsiniz, bəlkə bilmirsiniz deyə bilmərəm. Fən üstü inteqrasiyada yəni müəyyən dəyişiklik oldu və inşallah bunun da üzərində işləyib tamamilə onu da yoluna qoyacağıq. İndi beləliklə inteqrasiya nə deməkdir? Inteqrasiya əlaqələndirmə deməkdir. Mövzular arasında, fənlər arasında həyatla əlaqələndirilmə deməkdir. İnteqrasiyanın özünün müəllimlər 3 növü var. Bir dəqiqə. İnteqrasiyanın özünün 3 növü var. Bu niyə yenmədi? 3 növü var. Demək, fən daxili inteqrasiya. 1. İkinci,
fənlər arası, fən üstü inteqrasiya burada verilir və üçüncü isə fənlər arası inteqrasiya. Demək, 3 növ oldu. Fən daxili inteqrasiya, bax, adı da üzərindədir. Bir fənnin daxilində mövzular arasında olan əlaqə fən daxili inteqrasiyadır. Məsəl üçün, Azərbaycan dilini götürək, isimlə sifət arasında əlaqələndirmə aparırıqsa, demək, bu fən daxildir. Bir, belə deyək də, fənnin daxilində biz əlaqələndirmə apardıq və onun da özünün 2 növü var. 2. Şaquli və üfüqi inteqrasiya. Müəllimlər, şaquli odur ki, buna siniflər arası inteqrasiya da deyilir. Çünki şaquli inteqrasiya sinifdən sinifə əlaqəni təmin edir. Misal üçün, biz 9-cu sinifdəyik və biz aşağı siniflərə bir inteqrasiya etmiş oluruq. Yəni, adətən yuxarı sinifdən aşağı sinifə bir inteqrasiya etmiş oluruq. Yuxarıdan aşağıya doğru. Məsələn, 9-cu sinifdə dərs keçən zaman deyirəm, uşaqlar, yadınızdadır mı? Biz aşağı sinifdə bu dərsi bunun haqqında az da olsa məlumat vermişdik filan belə. Yəni, görürsünüz, bir aşağı siniflərə inteqrasiya etmiş olduq. Və yaxud da ki, yəni adını da çəkə bilərik. Mövzu, məsələn, müxtəsər vurma düsturlardır. Biz uşaqlara yada salırıq ki, uşaqlar yadınızdan 2-ci sinifdə vurma cədvəlini keçmişdik, nə bilim, adı oxşuyur. Ümumiyyətlə də, yəni, başqa məlumatlar olsun. Yəni, özündən aşağı siniflə əlaqələndirmə deməkdə siniflər arası inteqrasiya gedir. Və ikinci isə bir fənnin daxilində, yəni üfüqi inteqrasiyadır ki, bu bir sinifdə baş verir. Artıq siniflər arası deyil. Bir sinifdə bir fənnin daxilində baş verir. Misal üçün, müəllim deyək ki, hər hansı bir hekayəni oxuyur, şagirdlər dinləyirlər, daha sonra münasibət bildirib, onun haqqında esse yazırlar. Görürsünüz, o dinləyib anlama, yazı, məzmun xəttlər arasında əlaqə qurmuş olduq. Yəni, bir sinifin daxilində istəyir yazır və ya oxuyur. Görürsünüz, yazı və oxu məzmun xəttlər arasında əlaqədir. Yəni, bir sinifin daxilində, bir fənnin daxilində məzmun xəttlər arasında əlaqə sayılır. Və fən daxilini dedik, gəlir ikinci fənlər arasına deyək, fənlər arası inteqrasiya. Nələr, fənlər arası iki və ya bir neçə fənnin bir-biri ilə əlaqələndirilməsidir. Yəni, biz bir dərs ərzində fizika, kimya, riyaziyyat bir-biri ilə əlaqələndirilə bilər. Və yaxud da ki, bir ölkənin tarixindən danışan zaman, biz onun orada təbii şəraitindən, iqlim qurşaqlarından da danışırıqsa, demək, tarix, coğrafiya arasında əlaqə qurmuş olduq. Və yaxud da ki, lap tarixi olsun, məsəl üçün, tarixdə deyirik ki, Sultan Süleyman bir tarixi şəxsiyyət kimi tanınan zaman ədəbiyyatda onun şeirlərindən də danışırıqsa, nümunə gətiririksə, məsəl üçün, hər hansı bir təxəllüslə şeirləri olub, yəni ədəbiyyat yaradıcılığı haqqında da məlumat vermiş olursa, demək, iki fən arasında əlaqə qurmuş olduq. Və üçüncü əsas məsələ fənüstü inteqrasiyadır ki, fənüstü inteqrasiyada müəllimlər deyir ki, öyrənmənin həyatla əlaqələndirilməsidir. Yəni, yalnız məktəbdə yox, bu, yəni, öyrənmə hər yerdə deyir, baş verə bilər. Biz də öyrəndiklərimizi, əgər sinifdə öyrəndiklərimizi aparıb real həyatda əgər tətbiq eləyiriksə, demək, biz fənüstü inteqrasiya etmiş olduq. Yenə, dediyim kimi, bax, əvvəl belə deyildi. Məsələn, keçən ilə qədər deyirdik ki, məsəl üçün, həyatdan nümunə gətirməyi və yaxud da ki, təsəvvür edin ki, gedib bunu real həyatda belə edirsiniz, elə edirsiniz. Bu zaman onda deyirdik ki, fənüstüdür. Amma indi elə deyil. Fənüstü inteqrasiya odur ki, sən gərək gedib onu real həyatda tətbiq eləyəsən. Nə təsəvvür yoxdur ki, təsəvvür et, nə bilim, getmirsən meşədə, onu eləyirsən, bir çadır qurmuşsan, neynəmsən. Bu fənüstü deyil. Sən əgər fənüstünü reallaşdırmaq istəyirsənsə, meşəyə gedib o çadırı orada qurmalısan. Bu zaman olur fənüstü inteqrasiya. Yəni, təsəvvüründə canlandırdı, ay təsəvvür edin ki, belədir. Və yaxud bir sinifdə tutalım ki, Bakı ilə Quba arasında, Bakı ilə Şəki arasında olan məsafəni hesablayırsınız, nə bilim, neyinirsiniz. Bu, real həyatla əlaqələndirmə, yəni fənüstü inteqrasiya sayılmır. Bu, sinifdə olur. Yəni, sinifdədirsə, demək, bu fənüstü inteqrasiya deyil. Fənüstü odur ki, sən gedib real həyatda, nə bilim, ölçəsən, neynəyəsən, neysə, reallaşdırasan. Yəni, tətbiq var. Fənüstü inteqrasiyada tətbiq var. Ümumiyyətlə, mənlər, yadda saxlayaq ki, fənüstü inteqrasiyada, yəni işə görən şagird olur. Real həyat problemini həll etmiş olur. Sonra
təcrübəyə əsaslanır, müşahidə aparır, onu tətbiq edir, onu araşdırır. Yəni hal-hazırda bu işi icra edirsə, fən üstüdür. Fən üstü inteqrasiyada fənlər ikinci planda qalır. Müəllimlər, ön planda problem və yəni həyat kontekstidir ki, yəni tədqiqatçıdır şagird burada, fasilitatordur, problemi özü araşdıracaq, özü tapacaq, yəni problem əsaslı öyrənməyə əsaslanır, real həyat ssenarilər üzərindən real həyatda yəni tətbiq eləsin, araşdırsın. Misal üçün müəllim deməsin ki, suyun buxarlanması belə olur uşaqlar. Siz yəqin ki görmüsünüz, belədir. Suyun buxarlanmasında nə bilim necə olur? Bu inteqrasiya deyil, fən üstü inteqrasiya deyil. Şagird gedib evdə suyu qoymalıdır nəyisə üzərində. Onu buxarlandırırsa, demək bu artıq tətbiq elədirsə bu zaman olur fən üstü inteqrasiya. Yenə dediyim kimi, fən üstü inteqrasiya təsəvvür edin ki, xəyalınızda canlandırın ki, getmisiniz hər hansı bir yerə və yaxud da ki, xəyalınızda canlandırın ki, Azərbaycan iqlim qurşaqları haqqında nə bilim məlumat toplayırsınız, nə bilim. Yəni bu fən üstü inteqrasiya deyil, təsəvvür, xəyal, yəni bunlar qalır kənarda. Fən üstü deyir ki, mənə real həyatda tətbiq et. Yəni sən bunu tətbiq edirsən, şagird onu tətbiq edib araşdırırsa, özü məlumat toplayırsa, yəni real həyatda bu zaman olur fən üstü inteqrasiya.